Bahar xanım komitəyə yeni nəfəs gətirməli idi. Yəni ab-hava gətirməli idi. Bu Bahar xanımın yəni status borcudur. Amma mən yenə deyirəm, mən düzgün başa düşürəm. Həmin komitə bu aparatla işləyirdi. Bax burdakı sağda, solda oturan aparatla işləyirdi. Əgər siz bizim protokolları açıb baxsanız, çox təcrübəli deputatsınız. Əvvəllər də millət vəkili olmuşsunuz. Azərbaycanda demokratiyanın qurulmasında böyük əməyiniz var. Mən o vaxtda sizin fəaliyyətinizi orada izləyirdim rayonda. Amma mən biraz başa düşə bilmirəm ki, biz nə deyə geri dağılırdıq. Ola bilər sizin sədrə olan simpatiyanız, antipatiyanız ola bilər. Çox xahiş edirəm. Çox xahiş. Yo. Biz artıq məsələnin ucundan tutub ucuzluğa getdik. Olmaz belə şeylər. Mən bir neçə dəfə də etiraz etdim ki, burada şəxsi münasibətlərimizi ifadə etmək üçün toplaşmırıq. Biz burada ümumi məsələlərə münasibət bildiririk. Mən xahiş edirəm. Təbrik etdiniz ilin deputatı ilə bağlı. Mən bunu başa düşdüm. Amma qalan müzakirələrə burada hesab verməyə ehtiyac yoxdur və biz bir dəfəlik bir mənalı şəkildə buna son qoyuruq burada. Və hər şeyə də emosional münasibət bildirmək hesab edirəm ki, bizə yaraşmaz və biz bunu etməməliyik. İnkişafı vurğulamaq, amma onu kiməsə bağlamaq lazım deyil. Azərbaycandakı inkişafın, Azərbaycandakı nailiyyətin, Azərbaycanda görülən işlərin bir müəllifi var, ölkə prezidenti. Və biz onu müəyyən etdiyi siyasətlə, onun apardığı siyasətlə fəaliyyət göstəririk və parlament səviyyəsində, parlament ölçüsündə o siyasətə dəstək veririk. Bu bizim işimizdir, bizim borcumuzdur, vəzifəmizdir. Buna görə bir-birimizi tərifləmək və kiminsə vəzifəsini şişirtmək, iştirakını şişirtmək mövqeyində olmamalıyıq.